Əziz izləyicilərimiz, hər kəsdən xahişimiz videomuzu bəyənək və fikirlərimizi bölüşək. Biz hər zaman qeyd edirdik ki, parlament oliqarxların, alverçilərin və biznesmenlərin yeri deyil. Parlament qanunverici orqandır və dövlətin ali idarə edici orqanlarından biridir. Belə insanların orada təmsil olunması nəticədə belə halları gətirib çıxarır. Bu sözləri Yeni Sabah az açıqlamasında AK Partiyanın sədri Tural Abbaslı deyib. O, Feyziyev qalmaqalı ətrafında baş verən hadisələrə münasibət bildirib. Xatırladaq ki, Milli Məclisin deputatı Cavanşir Feyziyev jurnalistləri təhqir etdiyinə görə mətbuat şurasındakı vəzifəsindən istifa edib. Tural Abbaslı qeyd edib ki, Feyziyev məsələsini maraqlı edən tərəf oldu ki, tək burada varlılardan söhbət getmir, həm də iqtidarın sayəsində varlı olanlar iqtidara xidmət edən başqa düşərgəyə hücum edir. Yəni, o adı çəkilən jurnalistlərin içərisində kifayət qədər iqtidarın mövqeyini müdafiə edən jurnalistlər də var. Bu bilirsiniz nədir? ABŞ-da belə bir sosial tədqiqat keçirilmişdi ki, cibində 100 dollar olan Amerikalı özünü ölümsüz və hər şeyə qadir hesab edir. Bu psixoloji bir vəziyyətdir. İndi bu adamın cibində 100 yox, milyonlar var və bir adam ki, 13 milyon manatına bir gündə əl qoyulsun və o buna adi hal kimi baxsın, bu adam üçün hansısa jurnalistin və dövlət anlayışının nə dəyəri ola bilər? Onlar üçün dövlət dəyər anlayışı hamısı puldur və belə insanları bir daha qeyd edirəm ki, dövlət idarəçiliyindən uzaqlaşdırmaq lazımdır. Bu düşüncə tərzidir və bu artıq tərbiyə olunası, düzələsi və dəyişdiriləsi məsələ deyil. Müxalifətçi onu da vurğulayıb ki, bu kimi insanları idarəçilikdən və rəhbərlikdən uzaq tutmaq lazımdır. Ümumiyyətlə, parlamentə buraxmaq lazımdır. Feyziyev hadisəsi də bizim dediyimiz hadisələrdən biridir. Bundan qabaq ki, millət vəkillərinin çıxışları, bəyanatları elə Feyziyevinki kimi olub. İstər cəmiyyətə, istərsə də mediaya qarşı müxtəlif bəyanatlar olub. Təzəsi çıxanda köhnəsi unudulur bizdə. Ona görə də təsadüfi insanların dövlət idarəçiliyindən uzaqlaşdırılması lazımdır. Feyziyev bizim Avropa İttifaqında eləcə də Böyük Britaniya ilə parlamentlər arası əlaqələr üzrə işçi qrupunun rəhbəridir və bu adam bizə Avropada təmsil edir. Hansı ki biz hələ də Qarabağ məsələsini Avropada həll etməmişik.